Salam, hər vaxtınız xeyir olsun. Bəzi izahları sizin nəzərinizə çatdıracağam və bu fonetika bölməsində aid qısa izahlar olacaq. Tələffüz və vurğu ilə bağlı bəzi məqamlardır ki, bunları sizin nəzərinizə çatdıracağam. Bilirik ki, ia sonluqlu sözlərdə ia hissəsinin nə isi, nə ası vurğunu qəbul edir. Sadəcə bəzi sözlərimiz var ki, o sözlərdə vurğu ianın isinin üzərinə düşmüş olacaq. Bunun biri pnevmoniya sözüdür, digəri sanitariya sözüdür. Bu sözlərdə vurğu ianın isinin üzərinə düşmüş olacaq. Bir də dramaturgiya sözü və allergiya. İya sonluqlu sözlərdə vurğu düşəcək iyadan əvvələ, yəni iyanın əvvəlinə düşəcək. Pnevmoniya sözündə sanitariya, dramaturgiya, allergiya. Bu sözlərdə iyanın isinə vurğu düşmüş olacaq. Vurğusuna görə mənası dəyişən sözlər var ki, daha çox ik sonluqlu, yəni iklə bitən sonluqlu sözlərdə olur bu. Məsələn, romantik sözündə vurğu romantik ikinci heciyə düşəndə bu şəxs anlayışını bildirəcək. Şəxs anlayışı. Məsələn, deyirəm ki, Hüseyn Cavid yaxşı romantikdir. O tərzdə yazan şəxsdir. Və bu zaman olacaq vurğu ikinci heciyədə olanda isim. İkinci mənada deyirəm ki, deyirəm romantik əsər. Necə əsər? Vurğu sona düşəndə bu olacaq sifət. Yəni 1, 2, 3-cü heciyə düşəndə romantik sözü olacaq sifət əlamət bildirəcək. Yəni iklə bitənlərdə romantikdir, satirikdir, qrafikdir. Bu sözlərdə nitq səsi də dəyişər, məna da dəyişər. Sadəcə bu sözdə elektrik sözündə leksik məna dəyişər, ancaq hər iki mənası isim olar. Bir var elektrik, vurğu, ikiyə düşəndə elektrik. Bildirəcək şəxs, şəxs. Bir də elektrik sona düşəndə, yəni 3-ə düşəndə, 1, 2, 3-ə düşəndə, 3-cü heciyə. Burada da elektrik naqil mənasını verəcək. Məna dəyişəcək, amma nitq səsi yenə də isim qalacaq. Və ya madam sözü. Madam vurğu əvvələ düşəndə olur modal söz. Modal söz. Amma madam. Madam vurğu sona düşəndə insan mənasını bildirən isim olacaq. Demək bu sözlərdən elektrikdən başqa bir şaxtadır və minadır. Bu sözlərin nitq səsi dəyişməz. İstənilən mənada isim olacaq. Ancaq leksik mənası dəyişəcək. Məsələn, deyirəm ki, şaxta. Vurğu əvvələ düşəndə şaxta. Zirzəmi, şaxta, vurğu sona düşəndə havada şaxta var. Yenə də isimdir. Mina, mina partlayıcı, bir də dişi mina qatı. Bu mənada. Məna dəyişəcək, nitq səsi dəyişməyəcək. Bu sözləri yadımızda saxlayırıq. Digər tələffüzlərlə bağlı. Məsələn, əgər sözün sonu, yəni ümumiyyətlə sözümüzdə dır, şəxs sonluğu varsa, yəni ad bildirən nitq hissələrində şəxs sonluğu tələffüz zamanı r samitini itirəcək. Məsələn, deyirəm ki, uşaqdır. Uşaqdır daha doğrusu yazıram. Tələffüzdə deyəcəm uşaqdır. R samiti düşəcək. Yəni, dır deyir şəxs sonluğu ad bildirən nitq hissələrində r samitini itirmiş olacaq. Məsələn, deyirəm ağıllıdır. Daha doğrusu yazıram ağıllıdır. Deyirəm ağıllıdır. Bu formada demiş olacağım. Yəni, şəxs sonluğunda düşəcək. Və ya bu sözün tələffüzünə baxaq. İstəyəsidir. İstəyəsidir formasında olacaq. İstəyəsidir. Bu formada tələffüz ediləcək. Bir də sınız ikinci şəxsin cəminin şəxs sonluğu. Tələffüz zamanı bu tələffüz formasında olacaq. Deyirəm ki, qohumsunuz. Yazdım. Qohumsuz deyəcəm.
Hətta bunu yazılı mənasını, yəni tələffüzü yazılış formasında bir qohumsunuz, vuruğu qəbul etmirsiniz üstü, qohumsunuz. Dırdır da vuruğu qəbul etmir. Uşaq da özündən əvvəl atacaq. Qohumsunuz, bura atacaq. Və mən bunu yazılış formada qohumsuz to yaxşı keçmir. Məsələn də burada sifət kimi də belə də yaza bilərəm yazılış olaraq. Belə qohumsunuz isim kimi də yaza bilərəm. Yəni bir tələffüzü iki fərqli yazılış formasında düşünmək olar. Bu sözlərin vurğusunu yadımızda saxlayırıq ki, defis vurğu ikinci hecadadır. Kassir sözündə əvvəldə deyil, kassir vurğu ikinci hecadadır. İyun vurğu ikidədir, iyul vurğu ikidədir. Yəni ay bildirən sözlərdən bir dənə avqust sözüdür ki, vurğu əvvələ düşəcək. Yerdə qalan hallarda vurğu, yəni aylarda sona düşəcək. Qoşmaların, məsələn, lalə qoşma kimi olanda qısaldılmış. Deyirəm ki, qələmlə yazdım. Deyirəm ki, vərdiş olub edirəm. Yazıram qələmlə. Deyirəm qələmlə. Yazdım qələmlə, dedim qələmlə. Və ya atamla anam yazdım. Bu da nədir? Bağlayıcıdır. Amma deyəcəm atamla anam. Atamla anam bu formada. Sonra zərf düzəldən şəkilçi kimi lə nən kimi deyiləcək. Cəsarətlə və vurğu qəbul etmir. Əvvəl atacaq ənin üstünə. Cəsarətlə, cəsarət nən formasında olacaq. Əgər sözün sonu saitlə bitirsə, orada ilə tələffüzdə yınan kim olacaq? Məsələn, atası ilə tələffüzdə deyiləcək atası ilə formasında. Yəni, sözün sonu saitlə bitib ilə qoşulubsa, qoşma kimi atası ilə, gözü ilə, gözü ilə, gözü ilə formasında deyiləcək. Bu sözləri, məsələn, bu sözün tələffüzü belə olacaq. Məsələn, yazıram ki, almayacaq. Deyirəm, almayacaq. Almayacaq formasında. Nə tər qüvvətli dedimsə, bilmirəm. Yəni, bağlayır yazıram, bağlayır. Bağlayır yazıram, deyirəm, bağlayır. Bu formada tələffüz edirəm. Və bu sözün tələffüzündə görürsünüz, yazılışında 1, 2, 3 dənə sait var. İkisi açıqdır, biri qapalıdır. Amma biz saitlərin, samitlərin təhlilinə tələffüzə baxırıq. Burada deyəcək ki, bir dənə açıq var. Buranı unudacaq. İki dənə qapalı var. İki qapalı, bir açıq sait var. Və ya 1, 2, 3, 4. Burada baxıram ki, bütün hamısı açıqdır. Biz buranı unuduruq. Baxıram, burada bir dənə qapalı ortaya çıxır. Deyirəm, burada 3 dənə açıq, 1 dənə qapalı var. Yəni, sait samitə ancaq biz harada baxırıq? Tələffüz formasında baxacaq. Ümid edirəm ki, sizin üçün faydalı olmuş olacaq. Uğurlar. Adımı da düz yazmamışam.